Salam əziz dostlar, bir şey öyrənmək heç vaxt gec deyil, bu doğru sözdür, lakin effekt məsələsi var. Bir şey daha erkən yaşlarda öyrənməyə başlasanız, bunun impakti, təsiri daha çox olur və daha tez mənimsəyirmək. Lakin yaş irəlilədikcə bu təsirin daha zəiflədiyini müşahidə edəcəksiniz. Bu səbəbdən, əgər sizin için vacib olan hər hansısa bir sahə varsa, bunu gecikdirmədən başlayın. Ələ xüsusda bu dil öyrənməkdirsə, dil öyrənmək qalan fənlərdən bir çox şeylə fərqlənir. Bir məsələ də bundan ibarətdir ki, xarici dili öyrənmək əzbərçilik tələb edir. Və yaş artdıqca bu qabiliyyət insanda zəiflədiyi üçün bu məsələni, bu işi daha erken yaşlarda başlamaq məsləhət görürəm. Heç kim də həvəsdən düşməsin ki, mənim yaşım ortadır və yaxud da ki, mənim yaşım olgundur. Bu proses biraz uzana bilər. Məsəl üçün, əgər erken yaşlarda bir gənc 15-16 yaşında bir dili 3-4-5 aya öz fikrini ifadə edə biləcək səviyyədə öyrənə bilirsə, orta yaşlı adam üçün bu bir ay, iki ay fərq edə bilər. Təbii ki, fərdi yanaşmaları çıxmaq şərtində mən deyirəm. Ümumiyyətcə, elə insan var ki, fenomen beynə sahibdir. 50 yaşında belə 15 yaşındakı gəncin edə bilmədiyini edir. Amma stabil statistikadan danışırıqsa, 50-60 yaşlarında bu ola bilər ki, 2 dəfə və yaxud 3 dəfə çox olsun, amma nəticə 100% olur. 3, 2, 1!